Deməli, hal-hazırda mən Ağdaş rayonunun Xınaqlı kəndi ərazisində yerləşən Uveys Əl-Qaraniyə aid edilən bu məqamın, bu abidənin içərisindəyəm. Qeyd edeyim ki, burada Uveys Əl-Qarani adı ilə, Uveys Baba adı ilə və Uveys Əl-Qaraniyə aid olunan burada bir deməli qəbir daşını biz görürük. Qeyd eləyək ki, bu qəbir daşının deməli sonrakı dövrlərdə bərpa olunmuş, üzərinə bir qara mərmər, baş hissədə isə bir ağ mərmər var. İndi daşın üzərində, qəbir daşının üzərində hər hansı bir yazı yoxdur. Amma buradakı yerli insanlar onun Uveys Əl-Qaraniyə aid olduğunu deyirlər və burada yaxında bir dənə də bu divarın altında yəni bir dəvəsinə aid olan, yəni Uveys Əl-Qaraninin dəvəsinə aid olan bir, yəni onu da bura dəfn eləyiblər və ona aid edilən bir qəbir daşının olduğunu da biz görürük. Qeyd eləyək ki, Uveys Əl-Qaraninin Azərbaycanda şəhid olması ilə bağlı çoxlu məlumatlar var. Çünki o, baxmayaraq ki, həm nəfsi cihadla məşğul idi, yəni böyük cihadla, həm də müsəlman ordularının yəni o cihad əməliyyatlarına da qatılmışdı və Azərbaycanda döyüşlərdə iştirak eləmişdi və buradakı, yəni burada xəstələnmiş və vəfat etmiş. Bu yəni Azərbaycan mənbələrinə görə, ümumiyyətlə Azərbaycanın övliyalarına görə, sufilərinə görə, çünki bu ilə əlaqədar çoxlu deməli həm mənaqib formasında əsərlər var. Məsələn, Şıx Eyyub babanın 19-cu əsrin əvvəllərində, 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində deməli onun yolundan gedənlərin Uveys Əl-Qaraninin zikri deyə, yəni Kür çayında Uveys Əl-Qaraniyə aid olan bir zikir məsələsi var. Yəni evliyamıza, yəni daha doğrusu Şirvandakı evliyaların burada yəni Uveys Əl-Qarani ilə bağlı maraqlı məlumatları var. Bu gördüyünüz yəni bu hasar alınmış yerdə, qəbir abidəsinin ətrafı hasar alınmış yerdə 5 məzar var və bunlardan 3-ü Uveys Əl-Qaraninin bu məqamını ziyarət eləyən, bu qəbrini ziyarət eləyən şəxslərə aid edilən, yəni qəbir daşlarıdır. Üzərində yazılar var, hər halda bunların oxunmasına və düzdür, burada ayələr qeyd olunub, ayətin kürsü də qeyd olunub, amma ətrafındakı yazıların yəni oxunmasına ehtiyac var. Və iki qəbir isə məhz deməli Uveys Əl-Qaraniyə və onun yəni dəvəsinə aid olunan bir qəbir abidəsini biz burada görürük. Yəni Allah o əziz ruhlarını müqəddəsləşdirsin və burada yəni rahat uyusunlar, yəni. Sağ olun.